Böyük qayıdış proqramı uğurla davam edir. Artıq 13.265 nəfər əzəli yurduna qovuşub. 5 şəhər və 8 kənd olmaqla 13 yaşayış məntəqəsində həyat axarına düşüb. Bu rəqəmlər hər ay, hər həftə yenilənir. Qayıdış karvanlarının ünvanları da dəyişir. Bugün daha 35 ailə öz yurduna, Sarıcalıya qayıdıb. Onlarla birlikdə hazırda kənddə yaşayanların sayı 767 nəfərə çatıb. Bugün Ağdama daha bir köç karvanı yola salınıb. Yenidən qurulan Sarıcalı kəndinə Respublikanın müxtəlif ərazilərindəki yataqxana, sanatoriya və inzibati binalarda müvəqqəti məskunlaşan 158 sakin köçürülüb. Yəni böyük həvəslə öz torpaqlarımıza qayıdıb, bundan sonra öz vətənimdə yaşamaq istəyirəm. Öz torpağımda yaşamaq istəyirik. Kitablarda falan oxuyurduq, görürdük, maraqlı gəlirdi, gedib görmək istəyirdik. Ora belə olub, maraqlı gəlirdi. Bizə ki, necə yerdi, indi inşallah gedib görəcəyik. İndi Xocalıya baxanda necə çıxdıqlarını, indi bizim necə getdiyimizə baxanda biraz kədərlənirik, pis oluruq. İnşallah belə bir şey bir daha yaşanmaz. Hər kəs xoşbəxt olar öz yurdunda. Doğma torpaqlarıma getmək istəyirəm, quşlarımı da aparmaq istəyirəm, Ağdamda yaşamaq istəyirəm. İnşallah orada universitetə zada girmək istəyirəm. Allah prezidentimizin canını sağ eləsin, şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də can sağlığı versin. Çox sevincliyik, öz elimizə, yurdumuza gedirik. Beləliklə, daha 36 ailənin yurd həsrəti bitib. Onlar Sarıcalıda yeni evlərinin açarlarını alıb, əşyalarını yerləşdirib və yurd yerinin havasından köks dolusu nəfəs alıblar. Hazırda azad ərazilərimizdə 40 mindən çox sakin yaşayır və işləyir. Azadlığına qovuşan torpaqlarımız yenidən qurulduqca orada düşmənin qoyduğu bütün izlər silinəcək. Rəşidə Zülfüqarova, Şahnun Qasımova, ATV Xəbər.